Herkese salam, necəsiniz? İnşallah ki, hər biriniz yaxşısınız. Yeni bir vloguma, videoma xoş gəlmişsiniz. Səhər səhərdi çay dəmləyirəm, yoğurta qoymuşam qaynasın. Dedim uşaqlara səhər yeməyini vereyim. Sonra başlayaq vlogumuzu davam eləməyə. Çayı da dəmə qoydum, yumurta da kənarda qaynayır. Pendiri doğrayıram, uşaqlarını yeməyini verəm, yesinlər. Ondan sonra başlayaq işlərimizə məşğul olmağa. Keçdim indi yumurtanı soymağa. Qızlar, yumurtanı da ki soyduğum zaman bir xatirə yadıma düşdü. Yumurtanı mən bu cür qaşıqla soyuram. Həm də dedim, qoy elə sizlərə də fikir olsun da. Deməli, əvvəllər biz yəni şəhərə köçməmişdən əvvəl rayonda qalırdıq. Orada məscidə gedirdik. Məsciddə bir bacım var, Kərbəlayı xanım. Onunla mənim yumurta macəram var. Onu danışmaq istəyirəm sizlərə. Ramazan ayında gedirdik, orada məsciddə, yəni səhər-səhər imsak verirdik də. Səhərə kimi, yəni qədir gecələrində oyaq qalırdıq, səhər-səhərdə imsak verirdik, gəlirdik evimizə. Haradasa bir 50-60 dənə də yumurta qaynadırdıq ki, səhər-səhər imsak verməyə də camahada gələn mömin bacı qardaşlarımıza. Yumurtanı həmişə atırdılar mənim üstümə ki, sən soy. Deməli, 50-60 dənə yumurtanı otururdum qaşıqla, tez soyurdum, deyirdilər sən yumurta soymaqda ustasan. Həmən xatirələr yadıma düşdü yumurtanı soyduğum zaman. Allah cəmi oruç tutan bacı qardaşlarımızın oruç namazlarını qəbul etsin inşallah. Qarşıdan da Ramazan ayı gəlir. Kimlərin ki nə haciəti var, Rəbbim o gözəl müqəddəs aya xatir hər birinizin haciətini yerinə yetirsin inşallah. Belə qızlar, uşaqları da yola saldım, getdi, xatirələrdən danışdım. Yəni videoda çox başqa-başqa sözlərdən getdi söhbət. Getdim, biraz da bazarlıq elədim, gəldim. Hicaz toyuğunun qara ciyərini, buddi bir hissəsini aldım. Biraz yer kökü, biraz kartof, biraz soğan. Yəni evə gündəlik lazım olan tələbatlarımızı aldım, gətirdim. Neçə gündür də ki, qızlar, inanırsınız, mən marketlərdə nə hicaz toyuğunu, nə sap toyuğunu tapa bilmirəm. Yəni bizim yanımızda böyük market bir dənə oba ilə aldı. Yəni onun üçün oba marketlə al market. Yəni orada yoxdur deyirlər. Onun üçün elə toyuğun bu dibi hissəsini aldım ki, aş dəmləmək istəyirəm. Bir də bu cür şirin toz biber aldım, yeməkdə istifadə edəcəm. Keçdim, düyünü yuyam. Bir iki dəfə yuyacam, qoyacam istifada qalsın, aş dəmləməyim üçün. Yəni bu ağ həlimi yedənə qədər yuyacam, daha sonra qoyacam, suyu süzülsün. Suyu süzülsün, nə idi? Daha sonra qoyacam, istifada qalsın. Hələ səndə də ki, saç-baş düşürüm. Həm də ki, qızlar qaynanam ki, gəlib, onu deyim. Onun üçün biraz tələsirəm. Heç əlimi də biraz dəyişməyə macalım olmadı. Yoldaşım qaynanam zəng vurur ki, mamam da gəlir. Qaynanam da daha doğrusu gəlir. Görək bu səfər qaynatam qoyacaq, biraz qalsın, hiç olmaya. Belə, aşın suyunu qoydu. Aşı suyun yox. Yenə də saç-baş düşürəm. Yenə də dilim dolaşır. Aşı yudum, düyünü 3-4 dəfə yudum, suyunu da əlavə elədim, qoydum istaqda qalsın. Keçdim toyuğun bu dib hissəsini doğramağa. Qıza iti bıçağımı vermişəm qonşuya, qonşu mət doğruyurdu. Onun üçün mən bu aboy bıçağına istifadə edəcəm. Onsuz da bunu mən mətbəxtə istifadə edirəm, yəni çox rahat olur. Çox iti olur da bunlar. Onun üçün əlmələ belə deyək, yatır. Toyuğun bu səfər bu dibisi ilə bişirəcəm. Qızlar, bu aşı da istədim sizinlə paylaşım. Bilən bacılarımız bilir, bilməyən bacılarımız üçün bir fikir olar. Yəni, bəlkə kimlərinsə xoşu gələr, bişirmək istəyər. Onun üçün istədim ki, bunu da sizinlə paylaşım. Qızlar, bugün aspiratorumu da təmizləyəcəm. Çoxdan da bacılardan mənə çoxu yazır ki, bacı, aspiratorun təmizlənməyini, yəni setkasını təmizlənməyini, motorun təmizlənməyini, nə ilə təmizləyisi çəkin, paylaşın, bizlərə də bir fikir olsun. Əslində, düzüm demək lazımsa, mən elə fərqli bir şeylərlə təmizləmirəm, videonun sonunda da görəsiniz. Çoxdan da əl vurmuram ki, qoy qəşək kirrənsin aspiratorum. Ondan sonra video çəkim, sizlərlə paylaşım. İnşallah sizlər üçün də faydalı bir video olar. Zərrə qədər də faydam olsa, nə xoş mənə. Toyuğun ətini yudum. İndi gətirirəm bura. Yəni, aşıcılara qoydum, suyu süzülsün. Sosunu hazırlayıram. Bir çay qaşıq sarı kök götürmüşəm. Telefon yenə qımışdırdı elə bil. Bir çay qaşıq sarı kök götürmüşəm. Çay qaşığının ucunda qara toz istiyod. Bir çay qaşığı zəncəfir. Bir çay qaşığı şəkər tozu. Bir yarım çay qaşığı duz. Bir çay qaşığı dolu şirin, yəni şirin biber. Bunu bura əlavə edirəm. Və daha sonra bir xörək qaşığı dolu tomat pastası. Bunu
un əlavə edirəm. Sonra ölçmüşəm əvvəlcədən 4 xörək qaşığı da duruyor. Bunu da buraya əlavə etdim. Sosu hazırlayaq. Və həmən yuduğum toyuğun ətini buraya əlavə edirəm. Bu finalın altını. Bunu toyuğun əti ilə də eləyə bilərsiniz. Mən dediyim kimi toyuq əti tapa bilmədiyim üçün elə bu dəfə aldım ki, aşı bununla dəmləyim. Bir də sosluyuruq bunu hər tərəfinə gələcək bir şəkildə. Belə qızlar, bu hazır. Bunu qoyaq kənara. Gətirək indi yeməyimizin soğanı. Qapağını da özləyək tutursun burada. Başlayaq indi. Yeməyimizə vuracağımız yer kökünü soyaq. 1, 2, 3 ədəd kifayət edər kök. Köküdəki qəşək yudum, bu cür kub-kub doğruyuram. İstəyənlər teorikadan da keçirdə bilər. Sadəcə olaraq mən aşın içərisində kub-kub olanda çox sevirəm. Onun üçün kökü də kub-kub doğradım. Kökü doğruyum, bitirim. Haradasa bir 5-6 ədəd də soğan soymuşam qızlar. Onun haradasa 2 dənəsini vuracam aşın içərisinə. Soğanı da biraz iri doğruyuram. Aşın içərisində meç aşdı, makarondu. Bu yeməklərdə soğanı mən biraz nədənsə iri xoşlayıram. Onun üçün heç blenderdan keçirtmədim deyil, əlimlə doğradım, bu cür iri olsun istədim. Həm də nədənsə iri doğrayanda elə biləm dadlı olur. Belə soğanın 2 dənəsini də götürdüm, bunu aşa vuracam, qalan digərlərini isə aşqarasına vurmaq üçün saxlayacam. Bunu qazanımıza əlavə etdim, qalan 4 dənə soğanı da saxladım ki, aşqarasına vurmaq üçün, yəni sosladığım toyuq qovurmaq üçün, belə deyək də. Bunu da qoydum, ocağın üzərinə qovrulsun. Biraz yağını əlavə etdim, qəşəng. İndi qapağını da örtürəm, qoyam qovrulsun. Keçdiyim digər tərəfdə isə aşqarasının soğanını doğramağa. Bunu da yarım ay şəklində doğruyuram. Yəni bunu da həmənki kimi iri-iri doğruyuram biraz. Belə qızlar, soğanları da qoydum qovrulsun. Yəni, aşı bişirəcəyim soğan biraz qovruldu. Çox yox da, biraz qovrulur. Daha sonra həmən ki, doğradığım kökü də bura əlavə etdim. Soğanla kökü qoyacam, qəşək qovrulsun. Digər tərəfdə də digər soğanı qarışdırırım tez-tez ki, yanmasın. Belə, köklə soğan biraz qovruldu. Bura bir xörək qaşığı qərarı duzunu əlavə edirəm. Biraz sarı kök. Yəni, biraz da qara toz istiyot vurdum. Qəşək-qəşək bunu da qarışdırıram. Daha sonra istəğa qoyub yuduğum, süzdüyüm düyünü həmən ki soğanlı, köklü qarışımın üzərinə əlavə edirəm. Biraz da ağ kişmiş yumuşdum. Bunu da gətirdim, əlavə etdim düyünün üzərinə. Bunu qapağını örtəcəm, biraz qovrulsun yağda düyü. Digər tərəfdə isə artıq sosladığım toyuğu əlavə etdim soğanların üzərinə. Qızlar, bu toyuğu 3 saada yəni qoysanız daha yaxşı olar. Yəni tamlanar da. Mən elə oradan düzəltdim, heç 1 saat çəkmədi, bişirdim. Aşındakı yəni düyüsü qovruldu, üzərinə qaynar-qaynar su əlavə edirəm. Üzərinə çıxana qədər qapağını da örtdüm, qoydum bişsin. Digər tərəfdə də ki, toyuğumuz bişir. Bunlar bişənə qədər də 1-2 dənə qab bulaşdırmışam. Bunları da yuyum, qablar yığılıb qalmasın.
Bu arada mamam gəlib artıq, yoldaşım da gəlib, mamam da gəlib, uşaqlar da ki nənələrini qucaqlayıb o yüz bu yüzündən öpürlər. Bu günlər yorğunluqdur deyə onun üçün çəkmədim sizlər üçün. Yol gəlibdilər, dedilər yorğunluq. Gələn vloqlarımda inşallah çəkərəm. Bir də qızlar, bunu qeyd edim ki, düyü bişdiyi zaman əgər baxırıq da indi bəhliyinə, yumuşaqlığına, əgər bərkdirsə biraz da qaynar su əlavə edə bilərsiniz. Yəni özünüz kontrollu bir şəkildə bişiririk də. Yəni necə deyim, bişdiyi zaman yoxluyuruq bir dənəsini. Bərkdirsə acı da əlavə su edin. Qoyun qəşəng bişsin, suyu çəkilsin. Ondan sonra qoyun dəmlənsin. Yeməyimiz də hazır. Qızlar, bir də bunu yadımdan çıxdı demək. Hər dəfə də yadımdan çıxırıq dedikcə. Yəni, aşın suyu quruyana yaxında dəsmal keçirdirik qapağın ağzına. Qəşək dəmlənmək üçün. Bu da aşımız. Çox gözəl də dəndəndə aşımız alındı. Qaynadıb süzdüyümüz yəni aş kimi çox gözəl də alındı. Yəni, dəndən aşımız alındı. Toyuğu da ki, bu cür üzərindən yerləşdirdim. Yəni, bu cür servis etdim yeməyimizi. Göz haqqınızı da halal edin, əziz bacılarım. Belə qızlar, keçdiyim aspiratorumuzun setkasını təmizləməyə, setka da görürsünüz nə qədər kirlənib, yəni əvvəldə də qeyd etdiyim kimi xeyli vaxt təmizləmirdim ki, sizinlə bərabər təmizləyim. Qızlar, mən aspiratorun setkasını təmizləmək üçün bu soba təmizləyəndən istifadə edirəm. Bunu da uzun müddətdə almışam, 2-3 dəfə də sobamı təmizləmişəm, amma maşallah, bərəkətlidir. Belə qızlar, bu dərmandan vurdum setkanın üzərinə, bir 15-20 dəqiqə belə gözləyirəm, daha sonra qaynar-qaynar çaydandan suyu əlavə edirəm bunun üzərinə və bir dənə köhnə diş fırçası vasitəsilə bu cür başlayıram setkanı təmizləməyə. Suyun rənginə baxın, həmən dəqiqə nə qədər dəyişdi suyun rəngi. Yəni, yağın hər birisi axdı suyun üzərinə. Bu cür etdiyimiz zaman setkanın içərisində də nə qədər yağ varsa təmizlənir də. Belə. Yəni, qızlar, mən bu setkanı soba təmizləyən yağ çözücüylə təmizlədim, amma istəsəniz qab yuyan maşınlar üçün tabletlər ola, onlardan da alıb bir dənəsini setkanın üzərinə qoyursunuz, qaynar-qaynar suyu əlavə edirsiniz, o da çox gözəl nəticə əldə eləmək olur. Bir də Faberlic-in yağ çözücüylə, yəni o da eyni bunun kimi edirik, o da çox gözəl nəticə əldə eləmək olur. Yəni çox gözəl təmizləyir həqiqətən. Mən də ikinci səfər yenə biraz da vurdum. Qıraqlarda biraz sarı yerlər qalmışdı. Yenə həmən işləmi edirəm. Yağ çözücünü də yaxından göstərdim ki, bilirəm ki, sorsan bacılar olacaq. Əslində bunu çox çəkmişəm. Bu yağ çözücünü məndən çox sorsanlar olub sobamı təmizlədiyim zaman. Həqiqətən sobanı da çox gözəl təmizləyir. Belə, setkamı da təmizləyirəm. İkinci səfərdə görürsünüz, suyun rəngi nə qədər dəyişdi. İndi keçəcəm bunu rakvinanın altında qaynar-qaynar. Biraz da qab şamponu vuracağım. Qaynar-qaynar suyla başlayacağım yumağa. Baxın belə. Qaynar-qaynar suyla biraz da qab şamponu vurdum. Şotka vasitəsilə təmizləyə yuyuram. Olur Allahın izniylə gül çiçək kimi. Və qızlar, bu da aspiratorumuzun setkasının son halı. Yəni yağ çözücü ilə Allahın köməkliyi ilə təmizlədik. Bu cür oldu. Yağ ki, çirkli setkadan Allahın köməkliyi ilə əsər qalmadı. Bacıya söz verdiyim üçün istədim bunu çəkəm. İndi keçirəm aspiratorun motorunu necə təmizləyirəm, onu da sizlərlə paylaşım. Yenə də qeyd edirəm, əziz bacım, əgər ki, Faberlic-in yağ çözücüsü varsa səndə, onu listin içərisində yerləşdirib setkanı, Faberlic-in yağ çözücüsündən biraz vururuq və qaynar-qaynar çaydanını həmənki kimi qaynadıb tökürük setkanın üzərinə, o daha yaxşı təmizləyir. Sadəcə olaraq məndə hal-hazırda əlimdə olan yağ çözücü bu idi deyə bundan istifadə etdim mən. İndi keçdim motoru təmizləməyə. Baxın, burada çox yağdı, görürsünüz. İndi inşallah buranı necə təmizləyirəm, göstərəcəm sizlərə aydın şəkildə.
Demək olar ki, aspiratora xeyli vaxt əl vurmuram ki, bacılara video çəkəcəm. Baxın, gözəl bacım, yaxşı özü görsünüz, təsirin göstərdici. Bıçaq vasitəsilə budur. Bir dəfə aydın düşmür. Yəni, bunu da budur. Diş vasitəsi daha yaxşıdır da. Əlimi çatmadığı yerlərə belə. Yaxşı çatır. Baxın belə. Dəsmalın kirliyini görsünüz. Yavaş yavaş aspiratoru bitirirəm. Bir dənə özündən biraz ləkələr var. O da qıraqdan görünür. Yəni o getmədi. Baxın bu göstərdiyim yer. Bu da aspiratorumuzun motorunun son halı. Yəni bu da bu tərəf. Belə aspiratoru da təmizlədik, bitirdik. Mətbəxtimi də ki, qaz sobasını da üzərini təmizlədim. Rakvinanın altında sürtdüm, təmizlədim. Yavaş-yavaş da vlogumu sonlandırmağa doğru gedirəm. Günüzdən də ki, mətbəx stollarımın üzərlərini yumuşdum. İndi bunları da çəkirəm yerlərinə tez bir zamanda. Və stollarımın üzərini də çəkdim. Qızlar, bugünkü vlogumu da burada sonlandırmaq istəyirəm. Ümid edirəm videonu sevdiniz, sevə-sevə izlədiniz. Gələn videolarda görüşmək ümidi və diləyi ilə. Sağ olun, Allah'a əmanət olun. Uca Allah hər birinizi var eləsin.